Gənclər və gənc ruhlu insanlar, vaxtınız xeyir olsun, Siviyəni izləyirsiniz. Özü də canlı-canlı studiyada mənəm Fərid Abdulla və yaxın 2 saatda Siviyən komandasının hazırladığı mövzuları, məlumatları, informasiyaları və tapıb üzə çıxardıqları və heç yerdə eşitmədiyiniz görüntüləri, faktları sizə birlikdə təqdim edəcəyik. Və onda qeyd edim ki, hazırda paytaxt Bakımızda saatlar 16:05 dəqiqəni göstərir. Həftə sonudur. Şənbə günüdür. Təbii ki, həftə sonu istirahətinizi bizimlə keçirə bilərsiniz. Həm əylənə, həm də ən əsası dünyadan və ölkədən xəbərdar ola bilərsiniz ki, hazırda həm dünyada, həm ölkədə hansı mövzular danışılır, hansı məsələlər gündəmdədir, bax, bütün bunlardan agah olacaqsınız. Elə başlayaq ilk xəbər blokumuzdan, ilk xəbər blokumuza keçid almazdan öncə isə bir daha qeyd edim ki, siz bizi cvn.tv saytı vasitəsilə canlı-canlı izləyə bilərsiniz. Həmçinin sosial şəbəkələrdə də CVN çox aktivdir. Facebook və Instagram akkauntumuz var, hesabımız var. Bundan başqa WhatsApp vasitəsilə də 050-273-99-24 nömrəsi vasitəsilə də CVN komandası ilə əlaqə saxlayıb öz təklif və iradlarınızı bildirə bilərsiniz. Həmçinin təbii olaraq dünyanın ən böyük video platforması olan YouTube-da da kanalımız var. Kanalımıza abunə olaraq həm bizi, CVN-i canlı izləyə bilərsiniz. Həmçinin də gün ərzində komandamız sizə hansı mövzuları, hansı informasiyaları çatdırıb bütün bunlardan video çaqlar, podcastlər vasitəsilə də agah ola bilərsiniz. Bax belə, artıq keçid alaq ilk xəbər blokumuza. Ötən günlərdə CVN komandasının diqqətini bir xəbər cəlb etdi. Belə ki, xarici Kivlərdə belə bir məlumat yayıldı ki, İraqda pişiklər üçün otel açılıb və bu məkanda bir gecə qalmağın qiyməti isə nə az nə çox düz 4 dollardır və bu oteldə heyvanlara xüsusi diqqət göstərilir və qiyməti onlar üçün ayrılan yataqda qalmaq daxildir və bu otel İraqın Basra şəhərində açılıb və tələbə Əhməd Tahir Məki öz evini məhz pişiklər üçün bir növ otelə çevirib və oteldə saxlanılan pişiklər yeməklə də təmin edilir. Təbii ki, bu xəbər bizim diqqətimizi cəlb etdi və bu xəbər ətrafında araşdırma apardıq və məlum oldu ki, sən demə heyvanlar üçün bizim elə ölkəmizdə də paytaxt Bakımızda da otel var və elə həmin otelin əməkdaşı Vüsalə Əli qonağımızdır. Elə odur ki, biz də vaxt itirmədən bağlanaq VIP studiyamıza və qonağımızla artıq müzakirəmizə start verək. Odur ki, həm müxbirimiz xanımı salamlayıram, həmçində Vüsalə xanım, xoş gəlmişsiniz CVN-in studiyasına. Fəridə, biz də səni salamlayırıq. Yaxın bir 10-15 dəqiqə ərzində biz sual-cavab eləyəcəyik burada. Çox maraqlı mövzulara toxunacaq. Odur ki, elə vaxt itirmədən mən Vüsalə xanımı öz suallarımı ünvanlayıb. Buyur xanım, söz səndədir. Necəsiniz? Sağ olun, təşəkkür edirəm, siz necəsiniz? Yaxşı. Aha, xoşdur bizə. Ümumiyyətlə, gəlin başlayaq ki, necə oldu ki, belə bir ateli yaratmaq fikrinə gəldiniz? Bu ideya hardan gəldi? Əslində, Mərkəzi və Baytar Klinika heyvanlar üçün otel 9 ildir fəaliyyət göstərir və bu mərkəzdə otel xidmətinin olması bizim müdirəmiz Hədiyə xanım Roşan Zamirin özünün bir heyvan sahibi olmasından irəli gəldi. Çünki o da tez-tez səfərlər edirdi və hər dəfə düşünürdü ki, heyvanını kimə etibar etsin, hara etibar etsin və rahat belə deyək ki, səyahətini edə bilsin. Və artıq 9 ildir, çox gec də olsa ki, belə xəbər tutmuşuz, 9 ildir əslində Azərbaycanda itlərə və pişiklərə otel xidməti fəaliyyət göstərir. Və bir çox insanlar da bundan məmnundurlar. Mənim özümün də 2 pişiyim var və bir heyvan sahibi olaraq mən də səfərə getdiyimdə, hansı bir işim olduğunda artıq hara əmanət edəcəyimi bilirəm. Aha, 9 ildir ki, fəaliyyət göstərir. Artıq təbii ki, bunun şərtləri var, qiymətləri var. Biraz bu barədə danışaq. Əlbəttə, otel xidmətimizdən istifadə etmək istəyən bütün qonaqlar, belə deyək, 4 ayaqlı qonaqlarımız, bunlar hamısı peyvəndli olmalıdırlar ilk öncə və onların hər biri ayrı-ayrı otaqlarda qalırlar. Çünki hərəsi bir evdən gəlir, onları bir yerdə saxlamaq mümkün deyil. Və əlbəttə ki, onların sahiblərindən o heyvanlara necə qulluq olunur, bu haqda təlimat alırıq. Və məsəl üçün, itlərə bağlı gələndə ola bilər ki, bir it bir gündə 3 dəfə gəzdirilir, bir gündə 2 dəfə gəzdirilir. Biz bunları, bu təlimatları alırıq onun sahibindən. Və yaxud məsələn, ola bilər ki, hansısa heyvan bizdə oteldə qoyulduğu müddət ərzində xəstə imiş, hansısa dərman preparatları atır. Bunlar hamısı müxtəlif formalarda qeyd olunur və bizim otelimizdə qaldığı müddətcə bunlar hamısı yerinə yetirilir. Aha. Gündə neçə dəfə yedizdirilməli filan, bunlar hamısı soruşulur. Bəs qiymətlər?
İtlər üçün bir günlük 25 manatdır. Bura onun yeməyi, gəzdirilməsi, bizim itlər üçün parkda oynaması, üzü yaya gedəndə hovuzda üzməsi, bu hamısı buna daxildir. Pişikləri əlbəttə ki, onları çölə buraxmırıq, çünki qaçıb gedərlər, amma onların da daimi kletkada qalmırlar, qəfəslərdə qalmırlar. Onlar üçün də buraxılırlar, özlərini evdə rahat hiss etmələri üçün ayrı-ayrılıqda əlbəttə ki, hər yarım saatdan bir və bizim əməkdaşlarımız onlarla vaxt keçirirlər, onlar öz sahibləri üçün çox darıxmasınlar deyə. Pişiklər üçün isə gündə 15 manatdır. Bəs başqa heyvanlar varmı itdən, pişikdən əlavə? Yox, sadəcə itlər və pişiklərdir. Qiymətləri bildik, itlər üçün 25 manat. Pişiklər üçün 15 manat. Pişiklər üçün 15 manatdır. Bəli, əgər uzun müddətli olarsa, məsəl üçün 1 ay, 2 ay bəzən olur insanlar gedirlər. Burada əlbəttə ki, endirimlər olacaq. Bəzən bizdə aksiyalar olur, məsəl üçün 7 gün qalana bir gecə hədiyyə filan desə məkan belə aksiyalarda keçirdirik bəzən. Bir növ uşaq bağçasını xatırlat. Əlbəttə ki, əlbəttə ki. Dərmanlarını verirlər, yazırlar ki, uşağa necə baxmaq lazımdır. Və əslində onlar elə bizim uşaqlarımız kimidir, çünki onların dili ağzı yoxdur. Biz də onların qayğısını elə uşaqlarımız kimi çəkirik. Aha. Maraqlıdır. Bəs dediniz ki, bu məsələn bu orada olan işçilər maraqlanırlar da heyvanlarla. İşçiləri hansı kriteriyalara uyğun seçirsiniz? Hansı xüsusiyyətlərə uyğun seçirsiniz? Özünüz bilirsiniz ki, indi Azərbaycanda vəziyyət elədir ki, hər kəs iş üçün müraciət edir. Hər hansı sahə olursa olsun, heç bəlkə heyvanla heç vaxt təcrübəsi də olmayıb. Belə insanlarla da qarşılaşmışıq, amma fərq etmir. O insanın ürəyində heyvan istəyi varsa, onlar davamlı olaraq bizdə qalıblar bu günə qədər. Amma kim ki sadəcə maaş xətirinə gəlibsə, onlar necə deyim, bu işin çətinliyini görüb gediblər. Həqiqətən heyvanlara qulluq etmək əslində istəksiz mümkün deyil. Yəni belə heyvan sevər insanlardır, ətrafımızdakılar. İşçilərin maaşları ilə maraqlanmaq istəyərdim. İşçilərin maaşları hər kəsdə olduğu kimi bilirsiniz Azərbaycanda və bu necə deyərlər, müzakirə ediləsi bir məbləğ deyil, yəni demək ixtiyarında deyilik, amma elə hər kəs kimi, yəni belə və hər kəsin tutduğu vəzifəyə əsasən Maaşlar dəyişir. Təxminən neçə işçi var sizdə? Bizdə əslində biz böyük bir şok yaşadıq mart ayında. Ona qədər bizim 50 işçimiz vardı. Amma təəssüflər olsun mart ayından birindən etibarən biraz bizim finansiv sponsorumuz, həmişə bizə dəstək olan insan artıq deyək bir növ əlini üstümüzdən çəkib. Amma heyvansevər insanların dəstəyi hələ də var, sağ olsunlar. Yəni qoymadılar bizi bağlanaq. Artıq 20 işçimiz var, təqribən 20 işçimiz belə deyək. Bəs insanların tələbatı var mı bu otelə? Bəli, var. Bu istər bizim öz insanlarımız, yəni öz vətəndaşlarımız arasında, istər burada qonaq olan və yaxud yaşayıb işləyən xarici vətəndaşlar arasında. Və həqiqətən bayram ərəfəsində, demək olar ki, bayramlar, tətilər ərəfəsində bizə müraciətlər olur. Amma normal günlərdə əlbəttə ki, oteldən istifadə edənlər olmur. Bəs maraqlıdır, məsələn, fərqli bir heyvan gətirsələr, sizə təqdim etsələr ki, bu gün bir günlük, iki günlük, baxın, onları götürmürsünüz? Əslində dediyim kimi, itdən, pişikdən başqa yoxdur, amma olarsa dovşana bəlkə baxırlar. O da yenə həkimin rəyi olmalıdır. Aha, orada xüsusi həkimləriniz var? Bəli, əlbəttə ki. Neçə həkim fəaliyyət göstərir? Bizdə orada hal-hazırda 2 həkim və 2 həkim asistenti fəaliyyət göstərir. Söylədiniz ki, mart ayında biraz maddi cəhətdən problemlər yaşandı. Bu qazanc əldə etməməyə görə idi, yoxsa? Yox, bilirsiniz, əslində biz orada sadəcə otel deyilik. Biz böyük bir təşkilatıq. Azərbaycan Heyvanlar Xilasetmə Mərkəzi özəl bir təşkilatdır və burada həm küçə heyvanlar üçün sığınacaqdır, həm baytar klinikadır, həm otellər it və pişik üçün otel xidmətidir. Və bu cür gözəl bir mərkəzi, həqiqətən gözəl bir mərkəzi maliyyələşdirən sadəcə bir insan vardı. İndi onun da bəzi problemlər olduğu üçün artıq bizi dəstəkləyə bilmir. Amma heyvan sevən insanlar bizim bağlanmağımıza, bizim əziyyətimizi, qapını bağlayıb çıxıb getməyimizə göz yummadılar, sağ olsunlar. Hələ ki, çalışırıq. İndən belə artıq istəyirik ki, klinika və atelimiz işləsin ki, biz fəaliyyətimizi davam etdirək. Aha. Və sizdən başqa var Bakıda belə atellər? Başqaları ilə bir məlumatımız yoxdur, amma bir dənəsi var. Leyla Xam Əliyevan təşəbbüsü ilə açılmış İdeya Qayğı Mərkəzi, Heyvanlara Qayğı Mərkəzi düşündüyüm qədər ilə oranın oteli də fəaliyyət göstərir. Aha. Bəs dünya təcrübəsini ümumiyyətlə maraqlanmışsınız siz belə otelləri? Məsələn, xaricdə necə baxırlar, qiymətləri nə qədərdir, müqayisə var mı sizdən? Əlbəttə baxırıq, çünki biz
bilirsiniz, bu heyvanlara otel və yaxud heyvanlara bu cür xidmət bu yeni bir mədəniyyətdir Azərbaycanda, belə deyək. Ona görə bu mədəniyyət harda öncələr formalaşıb, istər Amerika, istər Avropa ölkələrində, həmişə orayla müqayisə edirik, baxırıq. Bəlkə o standartlara hələ çatmamışıq, amma heç də geri qalmırıq. Çünki görürsünüz, bayaq da qeyd etdim ki, heyvanlar üçün hovuzumuza qədər var. Onların çimizdirilməsi, yuyulması filan, bunlar hamısı bizim mərkəzdə var. Əlbəttə biz orayla qiymətləri müqayisə eləsək, bizim qiymətlərimiz çox aşağıdır. Düzdür, bəlkə İraqdan fərqlidir, amma məsəl üçün Amerikada 45 dollardır bir itin bir gecədə qalması, Avropada baxır 35 dollardır. Məsəl üçün, fərqli-fərqli qiymətlərdir. Məncə o da göstərilən xidmətlərdən asılıdır. Çünki elə yerlər var ki, sadəcə bir qəfəslərdir. Amma məsəl üçün bizim mərkəzimizdə böyük bir yerdir, böyük bir otaqdır. Heyvan özünü rahat hiss edə biləcək bir yerdir. Dediyim kimi parkları var, yəni itlər qaçıb oynaya bilərlər. Özünüz bilirsiniz, Bakıda heyvanı parka çıxardıb gəzdirəndə hökmən onu boyunduruğuna tutmalısınız, ağzına ağızlıq bağlamalısınız, amma bizdə orada sərbəst qaça bilərlər, sərbəst oynaya bilərlər. Məncə bütün it sahiblərinin və pişik sahiblərinin gəlib ziyarət edəcəyi bir yerik. Gəlsinlər, görsünlər heyvanlarla gözəl vaxt keçirsinlər. Təşəkkür edirəm, minnətdaram. Fəridə. Bəli xanım, mən də dinlədim sizin söhbətinizi. Yəqin ki, bir çox heyvan sevərlər bir daha tanış oldular. Bəlkə də xəbər, kimisə xəbər yox idisə, bu otel barədə Vüsalə xanım daha ətraflı məlumatları çatdırdı. Təşəkkür edirəm. Bax belə, hər ikinizə təşəkkürlər. Bir daha qeyd edim ki, CVN-in qonağı heyvanlarla bağlı otelin əməkdaşı Vüsalə Əli idi. Bax belə, artıq keçid alacaq növbəti xəbər blokumuza. Xatırladım ki, saatlar 16:16 dəqiqəni göstərir. Növbəti xəbər blokumuzda nədən danışacağıq? Növbəti xəbər blokunda isə məlumatları bir qədər sonra biləcəksiniz. Olur ki, sizi bir az intizarda saxlayacağım. Qısa fasilədən sonra yenidən studiyadayıq.